Səfərki maşınımız Volkswagen Touareg-dir. Zavadsko yüzüstünü çıxardıb. Öz yerinə quraşdırdı. 3 kameradır. Ön, arxa və salon. Bu arxa kamerasıdır. Bagajımız açıqdır. Bu qabaqdır. Kameralar həm ekrandan, həm də özlərindən ilüqof qorunur, yəni aşağı-yuxarı hərəkət etdirmək olur. Bu da salondur. YouTube Waze yükləyib istifadə edə bilərsiniz, proqram yükləyib maşını izləyə bilərsiniz, nömrə də gedir, yəni Android-dir. İstəmirəm vaxtı, istəmirəm vaxtı da güzgü üçün istifadə edəm. In reverse gear.